Arada yadıma düşür cavanlık, körpə uşaq kimi qayğıdan uzaq. O da bir dövr idi ömrə yavanlıq, işartı ümidlə dolardı qucaq. Əslində o günlə bugündə fərq az, zaman o zamandı, vaxt da o vaxtdı. Fəsillər də eyni, göy, sarı, bəyaz, elə əvvəlki tək həmən sayaqdı. Keçən gün ölçülüb yer zamanıyla, hələ də yol gedir öz aramıyla. Sanki gün o gündür hər saatıyla, fərqlənir sadəcə tərs məramıyla. Dəyişən bir şey yox insandan qeyri, o da ki dəyişib mənfiyə doğru. Dünyanın düzü düz, əyrisi əyri, adamın düzü də fırıldaq doğru. İnsan çiğ südən bir mayası çiğdi, bişən də yarımçıq sonu çürüntü, kaş dərin düşünüb başa düşəydi, tövbənin zamanı elə bugündü. Hər halda xoş ötdü o günlərimiz, zəhnimiz açıqdı, ürəyimiz saf, yük də görməmişdi çiğinlərimiz, ağappaq vərəqdik, tərtəmiz, şəffaf. Gözəl dövran idi, xoş röya qədər. İndi başqa yuxu görür dünyamız. Çox şükür yaşadıq o günləri də, xəmrindən yoğruldu halal mayamız. Çatmaz əlbəttə ki, keçən günə gün, hər halda ötmədi, boşuna hədər. Əvvəldən düz olduq, Allaha şükür, belə davam edək, axıra qədər.